Salam dəyərli izleyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün sizə Qəsəbəsində tamamilə fərqli və digər altı qarajlardan tam fərqli bir altı qaraj həyət evini təqdim edəcəm. Diqqətlə izləyin, çünki bu formada olan evlər, yəni satışda çox nadir hallarda olur. Hörmətli izləyicilərimiz, gördüyünüz kimi evin bu formada gözəl xarici görünüşü var. Yetərincə hündür və çox keyfiyyətlə tikilmiş bir altı qarajlı həyət evidir alt səsi, yəni çox hündürdü. Buranın istəyə görə garaj və ya xutta otaq kimi də istifadə etmək olar. Bax, burada gördüyünüz kimi aşağıda yenə yəni də boş bir sahədir. Beton kolonları görürsüz. Atma taxtaları yaxın məsafələrdən atılıb. Hətteən sahəsinə, yəni bir maşın, iki maşın deyək, tam sərbəst şəkildə daxil ola bilər. Və qaxılıb evin içərisidir. Daha yaxından tanış edəcəyəm və qeyd etmək istəyirəm ki, evin yerləşdiyi ərazi Masazır qəsəbəsində çox hündür və havalı bir ərazidədir. E, yaxınlığında orta məktəb və digər şəraitlər mövcuddur. Yoncalıq adlanan ərazi var ki, Masazırda, yəni çox e, hündür, yəni bax ətrafı tam iri həcmli evlər olan ərazidir. Gördüyünüz kimi tam ətrafı yəni çox fərah e, bir yerdir. Deməli, təhvil olunmuş evin içində. Evin təmiri yenicə başa çatdırılıb, tam təmirlidir. Döşəməsi laminatdır. Burada baxın, verə bilir, gözəl qonaq otağını görürsüz. Şəbəkə pəncərələrdir. Bax bu formada gözəl qonaq otağı var. Qiyməti də çox sərfəlidir. 52.000 manata gördüyünüz bu 2 mərtəbəli 6 otaqlı həyət evi satışa çıxarılıb. Bak burda belə bir mətbəxidir. Gördüyünüz kimi burda digər otaqdır. Yataq otağından fərqi ki, baxın bu formada elektrik lampaları olmadığına, yəni tam görüntüləri sizə göstərə bilmirəm. Amma yəni yetərincə işıqlıdır. Günün ikinci yarısı da hal-hazırda keçidçidir. Burada digər yataq otağıdır. Otaqların ölçüləri digər 6 qarajlıq e, həyət evlərindən tamamilə fərqlidir. Geniş otaqlardır və burada da hamı otağın görürsüz bu formada. Hörmətli izləyicilərimiz, bir daha da qeyd etmək istəyirəm ki, ev masaüstü qəsvəsində yerləşir və sonda bu gözəl bütün istə göstərmək istəyirəm ki, bax gördüyünüz qarşı tərəf, bax bura duz gölüdür. Duz gölünün, yəni bir çoxlarımıza məlumdur ki, çox gözəl və təmiz havası var. Bax burada da ördüyüz həyətan sahəsi qalır. Yay aylarında hansı ki yəni bu evin yəni öz e, həyətdə rahatam, burada manqal və yaxud da digər əyləncəliqdən istifadə etmə tam rahatlıq. Yəni, zaborlar da hər iki tərəfdən hündür qaldırılıb. Hörmətli izləyicilərimiz, buğa qədər izlədiyiniz üçün təşəkkürlər. Kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın.